Salam əziz izləyicilər, bu videomda mən ifadələrin ən kiçik və ən böyük qiymətlərin tapılması mövzusunu izah edəcəyim. Hansı ki, bu izah etdiyim test toplusu, yeni test toplusundan tam cəbri ifadələr sonuncu, belə deyək, mövzudur. Birinci sual. Mənfi A kvadratı plus 5A plus 1 ifadəsinin ən böyük qiymətini tapın. Ümumiyyətlə, qeyd edim ki, əgər ifadə AX kvadratı üstə gələk, BX üstə gələk, S şəklində verilibsə, onda, əgər bax, buradakı x kvadratın qarşısındakı əmsal, yəni A əmsalı 0-dan böyükdürsə, onda bu ifadənin ən kiçik qiyməti var və əgər A 0-dan kiçik olarsa, onda bu ifadənin ən böyük qiyməti var. Və hər ikisində ən kiçik və ən böyük qiymətlər n bərabərdir mənfi b kvadrat minus 4ac bölək 4a düsturulə hesablanır. İndi hesablayaq. 1. Mənfi A kvadratı plus 5a plus 1. Plus 5A plus 1. Baxın, bura diqqətlə indi. Bax, bunun qarşısında 1, mənfi 1 var. Mənfi 1 sıfırdan kiçik olduğuna görə, deməli, bu ifadənin ən böyük qiyməti var. Zaten bizdən ən böyük qiyməti soruşur. Onda n bərabərdir mənfi B kvadratı. B-miz 5-dir, 25, minus 4 AC plus 4. Mənfi 1 var, vurulur deyə plus olur. Bölünsün mənfi 4A. Mənfi 4, bax belə. Bərabərdir, mənfilər bir-birini müsbətə çevirir. 29 bölünsün 4 bərabər doğru cavab olur. 7 tam %25. Bir C variantı. İndi ikinci sual. İkinci sualda deyilir ki, A kvadratı üstə gələk A minus A 6. İfadəsinin ən kiçik qiymətini tapın. A kvadratı plus A minus 6. Buradakı 1, baxın 1, müsbət 1, 0-dan böyük olduğuna görə ən kiçik qiyməti var. Onda yenə n bərabərdir mənfi B kvadratı 1 minus 4 AC plus 24 bölək 4 düsturundan hesablanır. Mənfi 25 bölək 4, o da bərabər mənfi 6 tam %25 doğru cavab olur 2 C variantı. Daha sonra üçüncü sual. İfadələrin ən kiçik qiymətini tapın. Bu cür misallarda artıq bu ən kiçik qiymətin tapılmasına aid fərqli-fərqli nümunələrdir və bu nümunələrin hər birini sizlər üçün izah edəcəyim. Bərabərdir. Qoyam. 9x kvadratı və mənfi 6x-i bir qruplaşdıraq. Yəni, x-ləri 1. Üstə gələk, y-ləri 1 qruplaşdıraq, üstə gələk 19 bərabər. Bax, biz bu ifadəni 3x minus 1 kimi yaza bilərik. 1-in mötəzə kvadratı kimi. Bunu açsaq, 9x kvadratı minus 6x və burada artıq olan 1 var. Bu artığı çıxırıq, minus 1. Üstə gələk, digər ifadəni y minus 1-in mötəzə kvadratı kimi yaza bilərik, amma artıq 1-dir. 1-i çıxıram. Plus 19 bərabərdir. Nəticədə 3x minus 1-in kvadratı üstə gələk y minus 1-in mötəzə kvadratı, mənfi 1, mənfi 2, müsbət 17 alınmış oldu. Bu müsbət 17, baxın, elə bir qiymət bu tipdə misallarda biz kvadratları və bu ifadələrə 0 vermək, ən kiçik qiymətini tapmaqdan üçün 0 vermək lazımdır. Baxaq görə 0 qiymətini alırmı? 3x minus 1 bərabər 0, x bərabərdir 3-də 1. Bəli, x-in 3-də 1 qiymətində bu ifadə tamamilə 0-a gedir. Digər ifadə, y minus 1 bərabər 0, y bərabərdir y-in 1 qiymətində ifadə tamamilə 0-a getdi. Nə qaldı? 0 plus 0, onsuz da 0 edir, bərabər 17 qaldı. Bax, bu 17 bizim ən kiçik, axtardığımız ən kiçik qiymətdir. Üçüncü sual, cavab müsbət 17-dir. Dördüncü suala baxaq. 4x kvadratı plus 9y kvadratı plus 6y plus 3 bərabərdir. Bax, burada 4x kvadratı təkcə özüdür. Üstə gələk, 9y kvadratı plus 6y-i 3y plus 1-in mötəzə kvadratı kimi yaza bilərik. Artıq burada sadəcə mənfi 1 çıxırıq. Plus 3 bərabərdir. Sadələşdirək. 4x kvadratı üstə gələk. 3y plus 1-in mötəzə kvadratı. Plus 2. Bax belə. X-in 0 qiymətində biz yenə dedik ki, bu ifadələrə 0 qiyməti verməliyik. X-in 0 qiymətində bu ifadə tamamilə 0-a getdi. Bu ifadəni 0-a çevirmək üçün görək elə bir qiymət varmı? Bunu yoxlamalıyıq, mütləq yoxlamalıyıq. Mənfi 1, y bərabər, mənfi 3-də 1. Deməli, y-in mənfi 3-də 1 qiymətində, bax, bu ifadə tamamilə 0-a çevrildi. Qaldı 2, 2 artıq bizim axtardığımız ifadənin ən kiçik qiymətidir. Doğru cavab olur 4, 2. 5 nömrəli misal, bu da maraqlı misal növlərindəndir. 2x plus y-in mötəzə kvadratı. Üstə gələk, 8 vurulsun 2x plus y, üstə gələk 18. Bu ifadənin ən kiçik qiymətini, yəni bu tipdə ifadələrin ən kiçik qiymətini tapmaqdan ötürü
buradaki 2x plus y'i her hansı bir t ile əvəz edək. T kvadratı üstüne gelək 8t plus 18. Bak, ifadəmiz belə ifadəyə çevriləcəkdir. Bərabər. T kvadratı plus 8t'ni yaza bilərik. T plus 4'ü mürtəzə kvadratı minus 16 artıqdır burada. Plus 18. Bərabər. T plus 4'ü mürtəzə kvadratı plus 2. T plus 4 bərabər 0, T bərabər T'nin mənfi 4 qiymətində bu ifadə tamamilə 0'a çevrildi. Qaldı müsbət 2. Müsbət 2 axtardığımız ən kiçik qiymətdir. İfadənin ən kiçik qiyməti müsbət 2'yə bərabərdir. 6 da bunun kimidir. A plus B'ni hər hansı bir T'nin əvəz edəcəyik. A plus B'ni bax bunda hər hansı bir T'nin əvəz edək. Onda olacaqdır T kvadrat plus 6T plus 12 bərabərdir. T plus 6T'ni T plus 3'ün mürtəzə kvadratı minus 9 artıqdır. Plus 12 kimi yaza bilərik. Bərabər. Daha da sadələşdirək. Plus 3. T bərabərdir. Mənfi 3 qiymətində bu ifadə 0'a çevrilir. Qalır 3. 3 bizim axtardığımız ifadənin ən kiçik qiymətidir. Doğru cavab olur. 6 A variantı. İndi keçən maraqlı 7 nömrəli misala. Bunlar da həllər maraqlıdır. 2x kvadratı üstə gələk 7'nin kvadratı. Üstə gələk y kvadratı minus 3'ün kvadratı minus 24 bərabərdir. İfadənin ən kiçik qiymətini soruşur 7 nömrəli misalda. Biz dedik ki, harada kvadrat görsək, məcburuq ki, ona 0 verək. Görək, amma 0 qiymətini alır mı? 2x kvadratı plus 7 bərabər 0. 2x kvadrat bərabər mənfi 7. 2x kvadrat bərabər mənfi 3.5. Baxın, bura diqqətlə. X kvadratı mənfi 3.5'ə bərabər oldu. Ola bilməz. Kvadrat həmişə müsbət ədədidir. İstənilən mənfi ədədin, müsbət ədədin kvadratı həmişə müsbət olduğundan ola bilmir. Yəni, bu bərabərlik doğru deyil. Ona görə də biz bu ifadəyə 0 qiyməti verə bilmirik. Məcburuq ki, x-in özünə 0 verək. X bərabər 0 verək. X-ə 0 qiyməti versək, bax, 2x kvadratı 0-a çevrilir. Artıq 0-da çevrilir, 2x kvadrat oldu. Keçək ikinci misalı yoxlayaq. Y kvadrat minus 3 bərabər 0. Y kvadrat bərabər 3. Y bərabər müsbət mənfi kök altında 3. Bəli, doğrudur. Y müsbət mənfi kök altında 3 qiymətində bu ifadə tamamilə 0-a çevrilə bilir. Çünki baxın, burada kvadrat mənfiyə bərabər oldu. Mümkün deyil. Burada kvadrat müsbət ədəddir. Bəli, doğrudur. 0-a çevrilə bilər. Deməli, nə qaldı burada? Burada 0 plus 7 qaldı. 0-ın üstünə 7 gələndə 7. 7-nin kvadratı 49. Burada 0 qaldı. 0 yazmağa ehtiyac yoxdur. Minus 24. Bərabər də alırıq 25. 25 ifadənin ən kiçik qiymətidir. Bizə lazım olan doğru cavabdır. 8 nömrəli də bu tipdə məsələdir. Baxaq. 8 nömrə. X kvadratı plus 3-ün kvadratı üstə gələk. Y kvadratı minus 2-nin kvadratı minus 3. İfadənin ən kiçik qiymətini tapın. Bərabər. X kvadrat plus 3-ü görə 0-a çevirən bir ədəd var mı bu ifadəni? Bərabər 0, x kvadrat bərabər mənfi 3. Bax, yenə mənfi aldıq. Deməli, mümkün deyil ifadə 0-a çevrilsin. Ona görə məcburuq x-ə biz 0 qiyməti verək. Digər tərəfdən, y minus kvadratı minus 2 bərabər 0, y kvadrat bərabər 2. Kvadratı 2-yə bərabər olan bəli, ədəd var deyə ifadə ümumilikdə 0-a çevrilir. Nə qaldı burada? 3-ün kvadratı 9 qaldı. Üstə gələk 0, minus 3. 9-dan 3 çıxsaq 6. İfadənin ən kiçik qiyməti 6-ya bərabərdir. Daha sonra 9 nömrəli məsələyə baxaq. 3x kvadratı üstə gələk 2-nin mürtəzə kvadratı üstə gələk y kvadratı minus 6-nın kvadratı üstə gələk 19. İfadənin ən kiçik qiymətini tapın. Yenə 3x kvadratı plus 2-ni bərabər 0 yazıram. X kvadratı bərabər mənfi 3-də 2. Mümkün deyil, ola bilməz. Ona görə də biz x-ə 0 qiyməti veririk. X-ə 0 qiyməti verəndə, bax, 3x kvadratı 0-a çevrildi. Daha sonra ikinciyə baxaq. Y kvadratı minus 6 bərabər 0. Y kvadratı bərabər 6. Bəli, kvadratı müsbət 6-ya bərabər olan ədəd ola bilər. Deyə bu ifadə ümumilikdə 0-a getdi. Nə qaldı? 0-ın üstünə 2 gələndə 2. 2-nin kvadratı 4. Üstə gələk 19 bərabərdir 23. İfadənin ən kiçik qiyməti olur 23. 10 nömrəli maraqlı bir məsələyə baxaq. 2x üstü 4. Üstə gələk 5-in mürtəzə kvadratı. Üstə gələk 3y-in kvadratı. Üstə gələk 4-ün kubu. Üstə gələk 2z-in kvadratı minus 5. İfadənin ən kiçik qiymətini tapın.
Bu ifadə aydındır ki, 0 verə bilmərik. Bax, buna ümumiyyətlə 0 verə bilmərik. Nə üçün? Çünki 2x üstü 4 plus 5 bərabər 0 versək, x üstü 4 bərabərdir. Mənfi 5 bölü 2 olur, ola bilməz. Dərəcə cüt dərəcədən, yəni, belə deyək, qüvvət cüt dərəcədən mənfi ola bilməz. Həmçə müsbət olmalıdır. Ona görə məcburuq ki, x bərabər 0 verək, x-ə 0 verəndə bu ifadə 0-a çevrildi. Daha sonra bu ifadə də eyni ilə bunun kimi. Baxaq, görək, varmı? Bunu 0-a çevirən 3y kvadrat plus 4 bərabər 0, y kvadrat bərabər mənfi 4 bölü 3 ola bilməz. Deməli, biz məcburuq ki, y-ə 0 verək. Y-ə 0 verdik. Digərinə baxaq. Bu özüdürmü? Bu kvadratıdır. Aha. Digərinə baxaq. 2z kvadratı minus 5 bərabər 0. Z kvadratı bərabərdir. 5 bölü 2. Bəli, mümkündür. Ona görə biz bu ifadəyə tamamilə 0 qiymət veririk. Belə. Bərabər. Nə qaldı? 0-ın üstə 5 gələndə 5. 5-in kvadratı 25. Üstə gələk. 0-ın üstə 4 gələndə 4. 4-ün kubu 64. O da bərabərdir. 89. İfadənin ən kiçik qiyməti 89-a bərabərdir. 11 nömrəli misala baxaq. İfadənin ən kiçik qiymətini tapın. x kvadratı üstə gələk 8x plus 23-ün kvadratı minus 28 bərabərdir. Bax, burada x kvadratı plus 8x yaza bilərik ki, x plus 4-ün mötərizə kvadratı minus 16 artıqdır. Plus 23 kvadratı minus 28 bərabər. x plus 4 bərabər 0, x bərabər mənfi 4. x-in mənfi 4 qiymətində bu ifadə tamamilə 0-a çevrildi. Nə qaldı mötərizənin içində? O mənfi 16 plus 23, müsbət 9 qaldı. 9-un kvadratı minus 28. 81 minus 28, o da bərabərdir. 3, doğru cavab olur 53. İfadənin ən kiçik qiyməti 53-ə bərabərdir. 12 nömrəli misalda bunun kimidir. Yazıq bunu da qalmasın. x kvadratı minus 4x plus 11-in kvadratı minus 2 bərabərdir. x kvadratı minus 4x-i x minus 2-nin mötərizə kvadratı yazaq. Artıq burada 4 var. Plus 11-in kvadratı minus 2 bərabər. x minus 2 bərabər 0, x bərabər 2 qiymətində bu ifadə tamamilə 0-a çevrildi. Nə qaldı? Mənfi 11-dən, mənfi 4-dən 11 gələndə müsbət 7-nin kvadratı minus 2 bərabər. 49 minus 2 bərabər 47 artıq ifadəmizin ən kiçik qiymətidir. Doğru cavab olur 47. Belə, daha sonra baxaq, burada bunlar asandı artıq. 13 ifadələr üçün uyğunluğu müəyyən edin. Edək, bir 13-dən izah verəcəyim. Bir son olaraq 16-dan 13. A kvadratı minus 4-a. A kvadratı minus 4-a. Bax, burada A-nın qarşısındakı ədəd 1-dir. 1 sıfırdan böyük olduğuna görə dedik ki, ən kiçik qiyməti var. Gəlin, bunun ən kiçik qiymətini hesablayaq. Bərabər. Ya, düsturla, bayaq yazdığını düsturla hesablaya bilərik. N bərabər mənfi B kvadratı minus 4 asiya, belə 4 A ilə. Və ya da belə də hesablaya bilərik. A kvadratı minus 4-də A minus 2-nin mötərizə kvadratıdır. Amma burada artıq minus 4 var. Düzdür. A minus 2 bərabər 0, A bərabər 2. A-nın 2 qiymətində bu ifadə 0-a çevrilir, qalır mənfi 4. İfadənin ən kiçik qiyməti mənfi 4-dür. Və ən kiçik qiymət nə zaman alır? A bərabər 2 olduqda ən kiçik qiymətini alır. 1 olur D variantı. Baxın, 1 D. İndi ikinciyə baxaq. A kvadratı üstə gələk 6-a. Buradan yazıram. A kvadratı üstə gələk 6-a, üstə gələk 4. Bunun ən kiçik qiymətini tapaq. Təbii ki, ən kiçik qiyməti var. Çünki bunun qarşısında 1 var. 1 sıfırdan böyük olduğuna görə ən kiçik qiyməti var. A kvadratı plus 6-nı A plus 3-ün mötərizə kvadratı minus 9 yaza bilərəm. 9 artıqdır. Plus 4 bərabər. A plus 3-ün mötərizə kvadratı minus 5. A bərabər mənfi 3 olanda bu ifadə 0-a çevrilir. Yəni, A-nın mənfi 3 qiymətində ifadə ən kiçik qiymətini alır. Və ən kiçik qiymət nəyə bərabər olur? Mənfi 5-ə. Görək, hansı var? Ən kiçik qiymət mənfi 5-dir. 2C variantı və A bərabər mənfi 3 olduqda bunu artıq qeyd etməyiblər. Ona görə 2C variantı olur. Üçüncə baxaq. Mənfi A kvadratı minus 4A. Bax, burada A kvadratın qarşısında mənfi 1 olduğuna görə bu ifadənin ən böyük qiyməti var. Çünki mənfi 1 kiçikdir 0 olduğuna görə. Bərabər. Bunun mənfini mötərizə xaricinə çıxardaq. A kvadratı plus 4A şəklində yazaq. Bərabər. Mənfi. Aç mötərizə. A kvadratı plus 4A-nı yaza bilərəm ki, A plus 2-nin mötərizə kvadratı minus 4 artıqdır. Bax, bu şəkildə. Bərabərdir. Mənfiyə vuraq. Mənfi A deməli, plus 2-nin mötərizə kvadratı plus 4 alınır. Deməli, A bərabər mənfi 2 olarsa bu ifadənin ən böyük qiyməti var. Ən böyük qiymət, ən böyük qiymət də bərabər olur 4-də. Baxaq, görək, varmı?
ən böyük qiyməti 4-dür və təbii ki, ən kiçik qiyməti yoxdur. 13 olur, üçüncüsü olur A və Y. Və son olaraq 16-ya baxaq. İfadələr üçün uyğunluğu müəyyən edin. Birinci, P kvadratı, yox, P plus 4, A kvadratı minus 4, A minus 4. Uyğunluğu müəyyən edək. Bax, burada əgər P plus 4 sıfırdan böyük olarsa, yəni P plus 4 sıfırdan böyük olarsa, dedik ki, bunun ən kiçik qiyməti var. P də böyükdür, mənfi 4. Yəni, mənfi 4 müsbət sonsuzluq qiymətində bu ifadənin ən kiçik qiyməti var. Baxaq, var mı belə? Mənfi 4 müsbət sonsuzluq qiymətində ən kiçik qiyməti var. Bəli, bir B variantı. Doğrudur. 2-yə baxaq. P kvadratı plus 4. 4 vurulsun. A kvadratı minus 4 da. Plus 4. Bu ifadə P-nin istənilən qiymətində həmişə müsbətdir. P kvadratı plus 4 həmişə müsbətdir. Çünki P həmişə müsbətdir, kvadratdır. Elə deyilmi? Mənfi də müsbət qiymətdə həmişə müsbət alır. Üzərinə hər hansı müsbət 4 gələndə ifadə yenə müsbətə çevrilir. Deməli, bu həmişə müsbətdirsə, deməli, bunun P-nin istənilən qiymətində ifadənin ən kiçik qiyməti vardır. P-nin istənilən sonlu qiymətində ən kiçik qiyməti var. 2 olur C variantı. 3-ə baxaq. Qoy götürüm bura üçüncünü. P minus 4, A kvadratı üstə gələk 4, A minus 4 bərabərdir. Daha doğrusu, bərabərə ehtiyac yoxdur. Əgər biz qeyd edim ki, bu ən kiçik və ən böyük qiymətləri bu tipdə misallarda görürsünüz, kvadratların yanında olan ədədlərə baxırıq. Yəni, birinci əmsala baxırıq. Əgər bu kvadrat sıfıra çevrilərsə, onda biz ən böyük və ən kiçik haqqında fikir yürüdə bilmərik. Əgər P bərabərdir, minus 4 bərabər 0, P bərabər 4 olarsa, bu sıfıra çevrilirsə, A kvadrat da sıfıra çevrilir. Deməli, P bərabər 4 qiymətində ifadənin ən böyük və ən kiçik qiyməti yoxdur. Y variantı. Görək, bunun ən böyük qiyməti varmı? P minus 4 kiçik 0 olarsa, yəni mənfi ədəd olarsa, P kiçikdir 4. Yəni, mənfi sonsuzluq 4 qiymətində ifadənin ən böyük qiyməti vardır. Mənfi sonsuzluq 4 qiymətində ən böyük qiyməti var. 16 da olur A variantı. Bu qədər əziz izləyicilər. Ümid edirəm, sizə yararlı olacaqdır. Videonu bəyənməyi, paylaşmağı və kanalıma abunə olmağı unutmayın. Diqqətinizə görə təşəkkür edirəm.